Nüvə silahlanandan istifadə nəzəri cəhətdən mümkündür. Apan Rusiya bürosu xəbər verir ki, bunu Rusiya prezidenti Vladimir Putin Sankt-Peterburq beynəlxalq iqtisadiyyat forumunun plenar iclasında çıxışında bildirib. Putin nüvə silahlanə tətbiqinə mənfi yanaşdığını söyləyib. O, bu silahın ancaq Rusiya Federasiyasına mövcudluğuna təhlükə olan zaman tətbiq oluna biləcəyini söyləyib. Putin Rusiyanın NATO-dan daha çox taktiki nüvə silahının olduğunu da qeyd edib. Ona görə də NATO bizimlə birlikdə onları azaltmaq istəyir, amma biz bunu etməyəcəyik.